Tamam, bu rejonlar. Arkadaşlar, hoş gelmişsiniz. Müstəqil iyi günlə ilk növbədə mən sizi təbrik edirəm. Özünü təbrik edirəm. Sağ olun. Bildiyiniz kimi, mən yaxşı dostum Witold Waszczykowski, Polşa Tarixlər Naziri, Azərbaycanda səfərdədir. Azərbaycanla Polşa arasında çox gədir əlaqələr var. Bildiyiniz kimi, Polşa vətəndaşlar, Polşalı memarlar Azərbaycanın Bakı şəhərində Ümumiyyətlə, biz deyə bilərik ki, Azərbaycan və Polşa arasında bu 21 fevralı 1992-ci ildən 25 kərdə diplomatik əlaqələr qurulmuşdur və bu il biz 25 illik ilin qeyd edirik. Bu il Azərbaycan prezidenti cənab Polşa rəsmi səfərdən səfərdə idi iyun ayında və səfər çərçivəsində strateji əməkdaşlıq sazişi Azərbaycanla Polşa imzalamışdır bir qədərlə. Ümumiyyətlə, Azərbaycanla Polşa həm Avropa İttifaqı çərçivəsində, NATO-da, ATƏT-də, həm də Işıqlar qrupunda əməkdaşlıq deyə bilərik ki, çox dərindir və çox genişdir. İki tərəfli qərarlarımızı bir müzakirə eləmişik. İlk dəfə də mən öz adımdan Polşa həmkarına Ermənistan-Azərbaycan dağlıqlar olanına bu öz təşəkkürünü bildirdim. Çünki Polşa mövqeyi vəzifə edilmiş yürürlüyü toxumun bir əsas səhətlərdə mənalıdır. Xəyətlərdə siyasi baxımdan qeyd olunur. İqtisadi baxımdan əlbəttə ki, bu enerji təhlükəsizliyi müzakirə edirik və amma ən maraqlıdır bizdə nəqliyyat təhlizidir. Çox maraqlıdır biz bunu həm qanunizdiyyat səfər çərçivəsində səsəri müzakirə eləmişik. Çünki artıq belə bir koridor yaratmaq istəyirik ki, Polşada Baltik müzakirəmizdə Ukrayna vasitə. Sonra Gürcistan, Azərbaycan və Çinə gedə bilər. Yeni bir dəhlizi biz qururuq, həm də İran vasitəsilə Hindistana da gedə bilər və biz bu məsələni dəqiqət baxımdan artıq Polşa həmkarlarla, həm Xarici Nazirliyin səviyyəsində, həm də dəqiqət nazirliyiz və o biri dəmir yolunu, məsələn, xeyli müzakirə edir. Deyə bilərəm ki, bu hazırda Polşa Xarici Naziri Rabbisinin Mammadyarov tərəfindən qəbul edilmişdir və gələn dini biz gözləyirik ki, Polşa Prezidenti rəsmi səfərdə Azərbaycana gələcək. Mən deyə bilərəm ki, xalq hazırda biz müzakirə edirik ki, edirik ki, müqavilə hüquq bazasını artıq 40 bin dənə sənəd imzalanır, amma ondan çox sənəd baxılmaqdadır. Ümumiyyətlə, biz regional məsələləri təhlükəsizliyində müzakirə elədik, bir geniş tərkibində və bir də qeyd edilmək istəyirəm, gələn il Azərbaycanda, Azərbaycan da Polşa 100 illiyi qeyd olunur. 100 illiyi qeyd olunur və biz belə bir qərara gəldik ki, gələn ildə biz gərək bu istiqamətində hansı bir tədbir planı gəldək və bu tədbir planında qədəsində biz bir gəl fəaliyyət proqramı təsdiqləyək. Hələdi bu qədərdir, indi də söz vermək istəyirəm. Cənab Nazir, bu iz görsün. Thank you. Good afternoon, ladies and gentlemen. Let me first thank you, my friend, my colleague, Mr. Vice President of Azerbaijan,
me thank Elmar for inviting me, for hosting me, organizing this this visit. And I had a very interesting discussion with President Aliyev. Thank you very much for this opportunity to meet the President of Azerbaijan. As Elmar mentioned, we went through the very intensive 25 years of intensive cooperation, bilateral cooperation between our countries. These 25 years we marked by the visit of President Aliyev to Poland this year, and I hope that next year President Andrzej Duda, Polish President, will be able to visit Azerbaijan and continue this cooperation on the highest political level. Of course, we discussed not only the visit of our President, but also the possibility to boost, to enhance our cooperation in other fields, especially economy. And Azerbaijan is a very important country for us to expand the integration of our part of Europe, Central Eastern part of Europe. Azerbaijan is an important also supplier of energy resources like gas and oil, and this connection will play an important role as a part of regional initiatives. Azerbaijan may be a good country also as a destination for the Polish tourists, because you know we are coming from the country which is dark and cold, and we are searching for fun and sun, and safe country like Azerbaijan may be also an attraction for the Polish tourists, not only for the business people, but also those who would like to travel to enjoy life. Then next, after discussing bilateral cooperation, we discuss regional cooperation in the framework of Eastern Partnership. Eastern Partnership is a European Union initiative initiated also by Poland, and this is important tool of connecting European Union with countries like Azerbaijan, but also other countries like Georgia, Armenia, Ukraine, Belarus, and Moldova. Next month we will organize in Brussels the summit of Eastern Partnership. We hope that President Aliyev will participate also in this summit, and during the summit in Brussels we will be able to discuss further our cooperation in the framework of this institution. We discuss also the exchange opinion about a number of security issues which are important for both our countries. Two of our countries have a difficult neighborhood. In some of these neighborhood areas we have a crisis situation, so we exchange opinion how to face these challenges, how to face this crisis, and how international community may try to solve some of these problems created, of course, not by us. Both our countries are stability providers, both our countries are keen to further integrate and cooperate with the neighbors, and both our countries are able to contribute to the peace and stability of our region. Thank you once again for the invitation, and I hope that next time we will have a chance to meet somewhere in Europe and of course in Poland too. Thank you.